Tevfik, ilham, dolayı gel, dastan. Talış dağlarının ətəklərində, yaşlı çobanların tütəklərində bir hava çalınır. Xeyli zamandır, deyirlər, mayası xoş bir dastandır. Var imiş bir zalim hökümrəvan xan, nökərmiş ona da müdrik bir insan. O xanın var imiş nazlı bir qızı, qız demə, şəhərin ülkər ulduzu. İşvəsi, qəmzəsi canlar alırmış, baxışı günəşə kölgə salırmış. Hər sözü şirinmiş beçə balından, gecə rəng alırmış qara xalından. Talış ellərinin nadir incisi, nadir gözəllərin ən birincisi. Qoca nökərində bir oğlu varmış, xanın sürüsünü o otararmış. Yox imiş mərdlikdə tayı, əvəzi, olubmuş o igid ellər əzizi. Şirin ney çalırmış dağda çəməndə, quşlar səs verərmiş ona ötəndə. Bir gün öz sürünü yayıb yamaca, verib kürəyini dəmir ağaca. Gax zildən, gax bəmdən elə çaldı, hər kəsin huşunu başdan aldı. Çəmənlər şəfəqə boylandı birdən, quşlar cəh-cəhindən dayandı birdən. Bulaqlar eşitcək neyin səsini, unutdu heyrətdən öz nəğməsini. Məst olub, süsləndi güllər, çiçəklər, yaydı bu nəğməni elə küləklər. Bu zaman seyrana çıxan xan qızı, eşitcək bu səsi, bu xoş avazı. Bürüdü qəlbini bir xoş həyacan, söylədi, görəsən kimdir bu cavan? Gəldi yavaş, yavaş yanına bir an, bakirə ruhunda gizli bir talan. Onlar görən kimi biri birini tamam unutdular rütbələrini. Güldü baxışları saf bir niyyətlə, alışdı qəlbləri ilk məhəbbətlə. Peyman bağladılar sədaqət üçün, sanki doğulmuşlar səadət üçün. Öyünsün bu eşqə hər duyan ürək, məhəbbət, bax, belə kəşf ola gərək. Kəşf olsa məhəbbət, sönən deyildir, ucalan, bir daha inən deyildir. O gündən gax gizli, gax da aşikar, onlar görüşməyə verdilər qərar. Qızın xan atası bu məcaradan, xəbər tutan kimi qopartdı tufan. Çağırdı yanına qoca nökəri, yağdırdı üstünə pis söyüşləri. Dedi, qoca köpək, bu nə cəsarət? Küçüyün qızıma bəstər məhəbbət? Baxmaram namuslu xidmətinə mən, mənə bəxş etdiyin sərvətinə mən. Ağıllı tədbirlər töksən də yenə, anla ki, anla ki sən bunu nökərsən mənə. Qovardım qapıdan, qovmuram ancaq. Oğlunu qızımdan dolandır uzaq. Müdrik qoca nökər, baş əydi xana hörmətlə, izzətlə söylədi ona. Haqqım var, zindana atsan da bizi, mən tənbih edərəm o tərbiyəsizi. Xan qoca nökərin bu cavabını eşidib tez bildi öz hesabını. Tələsdi qızını ərə verməyə, qapıda bir layiq elçi görməyə. Lakin vəfalı qız pozmadı əxdi, hər gələn elçini peşman etdi. Xan başa düşdü ki, belə gedərsə, zamanın təkəri dolanar tərsə. Odur ki, hiləyə verdi o qərar. Öldürə bilməzdi nökəri aşkar.
Çünki belə etsə, tək balası da olacaq bir nökər eşqinə fəda. Qazdırdı xəlvəti dərin bir quyu, dağ yolu üstündə on addım boyu. Üstünü də örtdü təzə həsirlə, öyünürdü yaman bu tədbiri ilə. Səhəri o bağda bir məclis qurdu, şəst ilə hamıdan başda oturdu. Dəvət edilmişdi buraya hətta xana nökər olan oğul və ata. Həsir üstündəcə onlar durmalı, orada əylənməli və oturmalı. Qız da atasının bu hiləsindən demə xəbər tutmuş hardansa birdən. O da gözəlləri yığıb başına bir məclis düzəltdi uyğun yaşına. Baxıb aynəbətdən hey bağa sarı, görür həsir üstə çıxmalı yarı. Bu zaman əlinə alıb qavalı, şirin bir avaz da çaldı qavalı. Oynayıb rəqs edir işvə ilə, nazla, oxuyur ucadan xoş bir avazla. Dolan gəl, ay dolan gəl, həsri basma, dolan gəl, süpürmüşəm sarayı, həsri basma, dolan gəl, qurtarmağa az qalıb, gözlərəm təzə ayı, hey oğlan gəl, ay oğlan gəl, oğlum sənə qurban gəl, arif sənsə söz anla, həsri basma, dolan gəl. Boqard boy, hey boqard boy, tomuni mahast, boqard boy, imaratım dərstə, tomuni mahast, boqard boy. Bu səkardı kammanda çəş bakam tojamangi, hey, hazvam nez boy, tə nez boy, çəvun başdı səaz boy, dılım təkə bıras boy, çiç votedam dəras boy, boqard boy, hey, boqard boy. Tomonima hast, boqard boy. Eşitcək nəğməni o qoca nökər anladı. Tez saldı xana bir nəzər. Sonra öz oğlunu kənara çəkdi, xanın gözlərinə qaranlıq çöktü. Partladı qəzəbdən kinli ürəyi, uçurdu quşunu ölüm mələyi. Qovuşdu yar yara o günü axşam, bu xoş dastanında ey Tofiq İlham. Bax, azad sevgiyə kim qıysa, inan, onu ayaqlara salacaq zaman. Sevgilər hər ömrə bir yaraşıqdır, məhəbbət, kamala, ağla, işıqdır.